bütün Azərbaycan xalqına Laçından salamlarımız var. İnşallah ki mübariz mənsə uğrunda azadlığa çıxma sevincini yaşayarıq inşallah. Laçından Azərbaycanın prezidenti İlham Əliyevə səslənən igidlər Türkiyədə həbsdə olan mübariz Mənsimovun tezliklə azadlığa çıxmasını arzulayırlar. Onlar Ali Baş Komandandan mübariz Mənsimovun azadlığa çıxması üçün şərait yaratmasını xahiş edirlər. Stat, mübariz gözəl insandır. Qələbə çaldığımız bu günlərdə o da bizim yanımızda olmalı, bu sevincli günləri o da görməlidir, deyə hərbiçilərimiz öz istəklərini dilə gətirir. Həmin görüntüləri sizlərə təqdim edirik. Bütün Azərbaycan xalqına Laçından salamlarımız var. Laçından Azərbaycan xalqına salamlar. Qələbə sevinci daim bizləndir. Allah cənab prezidentimiz canını sağ eləsin ki, bu sevinci bizə yaşatdı. Amin. Biz həmişə ulu öndərimiz Heydərov Allah qəlbinə rəhmət eləsin. Biz onun hakimiyyəti uğrunda döyüşmə hazırıq. İnşallah bu sevinci yaşadıq. İnşallah ki, mübariz Mənsimov uğrunda azadlığa çıxma sevincini yaşayarıq. İnşallah. İnşallah. Xalqın sevimli insanlarından biridir. Böyük şəxsiyyətdir. Əlbəttə ki. Biz inanırız ki, biz istəyərdik bu qələbə sevincini, o da bizim aramızda olsun. Qarabağ sevincini bizimlə bir yerdə yaşasın. Cənab prezidentdən bir Azərbaycan əsgər olaraq xahiş edərdim ki, onun azadlığına çıxmasına köməklik eləsin. İnanırım, bizim aramızda olacaq inşallah. Qarabağ sevinci hamı yaşamalıdır, bütün xalq yaşamalıdır. 26 noyabr 2020-ci ildir səhər Laçın dağlarında. Qələbə sevincin bütün əsgərlərimiz hamımız yaşayırıq. Bu çox qürur verici şeydir həqiqətən. Əlbəttə ki, borcumuzdur. Bəli. Bu da bizim Laçın dağlarıdır. Həmişə bu dağlar görmək arzusu ilə yaşamışıq. İnşallah mübariz Mənsimova da qismət olsun. Bax belə gəlib görmək buralıqları. Çox gözəl insandır. Cənab prezidentim Allah cənab tərəfindir. Bu sevinci həqiqətən bir yaşadır. Böyük sevinci. Bu sevinci. Böyük sevinci yoxdur mən belə fikirləşirəm.